Azərbaycanın bəzi rayonlarında qar yağıb. Hava şəraiti Şəmkir-Gədəbəy yolunda da çətinlik yaradıb. Yağan qar nəticəsində maşınların hərəkətinə Şəmkir-Gədəbəy yolunda, xüsusən Yasamal aşırımlarında çətinlik yaradıb. Şəmkir rayon polis idarəsinin Dövlət Yol Polisi şöbəsinin əməkdaşları yolda qalan avtomobillərə yardım edir, hərəkətlərin fasiləsizliyini təmin etmək üçün tədbirlər görür. Qeyd edək ki, hava şəraitinin pisləşəcəyi ilə bağlı xəbərdarlıq edilmişdi.